Gəlin sizə bir dənə gözəl bir dənə ev təqdim edəyək. Gəlin, gəlin. Salam, gəşək hoş geldiniz. Bir ev tapmışıq. Salamlayırıq bütün dəyərli izləyicilərimizi. Bugün sizləri Grand Hayat'dan salamlayırıq. Bəli. Tbilisi prospektində yerləşən. Gözəl, ürəyi açan, balaca da olsa. Çox şirin. Çox gəşək. Şirin həqiqətən də bir ev təqdim edəcəyik sizə. Hal-hazırda girişini gördük, holunu gördük. Evimiz əla təmirdədir. Yəni, çox gəşək təmir olunur, çox zövqlə. Yani her şey göz kabağındadır. Əla. Yani gəlin, bu evin ən böyük üstünlüklərini deyəcəm sizə. İndi zala daxil oluruq. Bir dənə zalın ürək açanlığına baxın. Adam ürək açılır. Çox qəşəng evdir, çox bəyəndim mən. Ən böyük pluslarını da deyəcəm, bir-bir göstərəcəm. Balkona çıxışı həyətə. Uşaqlar burada futbol oynayır maşallah. Bu şəkli ayrıca sevdim. Nə qəşəngdir. Zövqlü. Həqiqətən də zövqlü, ev sahibinin əllərinə sağlıq, əziyyət çəkib. Buradan da balkona çıxışımız var. Gələcək əskərlərimiz futbol oynayır hamısı burada. Şəhər görüntüsü, mənzərəsi, mənzə mükəmməldir. Belə bir şey deyim də, bu binada belə bir ev demək olar ki, yoxdur. Yəni, bütün otaqlar hamısı balkona çıxışı var. Gəlin zəhmət olmasa göstərin. Təbii ki. Gəlin göstərin sizə bir-bir. Xolun genişliyi ürək açanda. İsti poldur. Birinci mətbəxi göstərək sonra. Sizin mətbəxdən xoşunuz gəlir. Mətbəxi sevdim. Ona nə var? Burada sanitar qovşağı var evin. Onu göstərək. Aksesuarları qoyulmuşdur. Rəng seçimi əla. Döşəmə isti poldur. Gəlin, mətbəxə gəlin. Roz rəngdə pərdələr var deyə Cəmalə aşiq olur. Çox şirin deyil mətbəx, həqiqətən də. O qədər xoşuma gəldi. Hətta mətbəx, mətbəx mebelini yıran ustanın nömrəsini istədim. Cəmalə bayaq belədi, deyir ki, mətbəx mebelini kim yığıb, çox super yığıb. Amma halal olsun, dizaynerdə əziyyət çəkin. Buradan da, ən böyük pluslardan biri, buradan da çıxış var. Yenə də şəhərə mənzərəsi, prospektdə, Tbilisi prospektinə mənzərəsi. McDonald's ayağının altında, hər şey. Burada bir megafon da açılacaq inşallah bu yaxınlarda. Eminim, bu kompleksin içində bir yer açılacaq. Bu kompleksdə megafon da açılacaq, Bravo Market da açılacaq. Yəni, bu tez bir zamanda işləri gedir. Onun ətrafında hər şey var. Yəni, hər bir şey var bu. Çox xoşuma gəldi ev. Ev balaca da olsa çox xoşuma gəldi. Bu da yataq otağımızdır. Yataq otaqları, qızdırıcıları radiatorlardır. Yəni kombi sisteminə radiatorlardır. Bunun da ən böyük plusu yenə də bayra görüntüsü, prospektdə görüntüsü olmalıdır. Balaca ailə üçün, belə deyim də, yeni evlilər üçün ideal bir evdir. Ümumiyyətlə, ev havalı evdir. Hər tərəfli açıq olduğuna görə işıq alır. Döşəmə parketdir, bunu qeyd edeyim, sadəcə isti pol yoxdur, kombi radiator sistemi ilə də bunu göstərim. Amma bunu həqiqətən də mən şəxsən özüm alarım, yəni almağa dəyər. Bəli, çox qəşəngdir. Adam ürəyə açılır, həqiqətən ürəyə açılır. Çox dediyə ürəyə açılır, ürəyə açılır, dəyərli izləyəcək. Yəni biz bunu, siz bizi izləyənlər bilir ki, yəni biz bunu boş bir yerə demirik. Gəlin, evi öz gözümüzlə görün. Evimiz 103 kvadratdır, görməyə, almağa mənzə dəyər, həqiqətən dəyər. Ən maraqlı yerinə evin qiyməti və kupçası, təbii ki, evimizin kupçası var, sənədləri qaydasındadır. Bəli. Qiyməti nə qədərdir? Qiyməti 325 min manatdır, dəyərli izləyicilərimiz. 325 min azı indir. Təbii ki, hər bir müştərimizə indirim olunacaq, real müştərilərimizə indirim olunacaq. Bunu yəni, oturub videoda baxmaqla deyil, gəlib həqiqətən də yerində görməyə dəyər, almağa dəyər bir evdir. Mən çox bəyəndim, mükəmməl. Mən də çox bəyəndim. Sağollaşaq. Sağollaşaq. Allah sizləri var eləsin. Hər kəsi minnətdarıq, like qoyun, kommentariya yazın. Biz izləyin və kanalımıza abunə olun. Sağ olun. Sağ olun, dəyərli izləyicilər. Bugün Grand Hayat'dayız. Əgər sizin də mənzillərimiz varsa, bağ eviniz, həyat eviniz varsa, ümumiyyətlə əmlakla bağlı nə suallarımız olsa, satmaq istədiyiniz bir əmlakımız varsa, bizə müraciət edə bilərsiniz.
Rüfət Aynur Daşınmaz Əmlak olaraq hər zaman xidmətimizdəyik. Başqa nə deyək? Yarış imkan vermir danışaq. Bəli, əziz izləyicilər, əgər sizin də Grand Hyatt-da satmaq istədiyiniz, kirayə vermək istədiyiniz bir əmlakınız varsa, mütləq bizim orada qeyd etdiyimiz nömrələrlə əlaqə saxlaya bilərsiniz ki, biz də sizə əlimizdən gələn qədər köməklik göstərə bilək. Sağ olun, dəyərli izləyicilərimiz. Like qoymağı unutmayın. Gedək məncə, yağış yağır.